Salam dostlar, Azərbaycan dilindən söz yaradıcılığına aid olan testin izahına baxırıq. Deyir, cədvələ əsasən doğru cavabı müəyyən edin. Birinci maddəyə baxaq. Yoluxmaq sözü ilə yoldaş sözləri başlanğıc formalar fərqli nitq səsi olan eyni köklü sözdür. Qələm götürək. Aha. Deməli, ümumiyyətlə, eyni köklü sözlərdə iki qızıl qayda var. Nədir o iki qızıl qayda? Eyni köklü sözlər mütləq düzəltmə olmalıdır, sadə və mürəkkəb ola bilmir. Düzəltmə olmalıdır və eyni köklü sözlərin kökü mütləq eyni nitq səsi olmalıdır. Eyni söz olmalıdır. Morfoloji baxımdan eyni nitq səsi olmalıdır. Yəni, bu iki təriflə gəlin yola çıxaq. Deməli, yoluxmaq sözü və yoldaş sözləri hər ikisi... Qeyd eləyə bura. Yoldaş. Hər ikisi yol sözündən yaranıb. Yol, hər hansı bir yol vasitəsi yoluxursan, yoldaş sözünün kökü də bilir ki, yoldur. Deməli, bunların kökü eyni nitq səsidir. İkisi də isimdir, eyni sözdür. Hər ikisi düzəltmədir. Eyni köklü sözdür. Başlanğıc formalarda deyil, fərqli nitq səsidir. Yoluxmaq sözünün başlanğıc forması yoluq fiilidir. Yoldaş sözünün də başlanğıc forması yoldaş isimidir. Deməli, eyni köklü sözdür, doğrudur və başlanğıc forması fərqli nitq səsi doğrudur. Bir doğrudur. Qrafanın içərisində, cədvəlin içərisində doğrunun qabağına verildiyi üçün bu doğru cavab olacaqdır. İkiyə baxırıq. Alış isimi ilə alış fiili quruluşca eynidir. Baxın, alış, veriş isimində almaqdan alış olur. Bu quruluşca düzəltmədir. Amma alışmaq fiilində sözün kökü elə alışdır. Aldan yaranmır. Ona görə bu quruluşca sadədir. Burada da deyir ki, alış isimi ilə alış fiili quruluşca eynidir. Biri sadə, biri düzəltmə olduğu üçün fikir yanlışdır. Doğrunun qabağından verildiyi üçün cədvəldə bunu götürə bilmərik. Vurğusu sonuncu hecaya düşən alın feili ilə aldırmaq feili eyni köklüdür. Lövhəmizi silək. Aha. Vurğusu sonuncu hecaya düşən alın sözü alınmaq mənasında, yəni bazardan 5 kilo alma alındı, məhsul növdə olan feildir. Almaqdan alın. Deməli, bir də aldırmaq feili. Aldırmaq feili. Burada da almaqdan aldırmaq bu formada. Təhlil olunacaqdır. Eyni köklüdür. Hər ikisinin kökü almaq feilidir. Hər ikisi düzəltmədir. Deməli, iki şərtin ikisini də ödədiyi üçün biz bunu eyni köklü söz kimi götürəcək. Fikir doğrudur, amma cədvəldə yanlışın qabanda verildiyi üçün biz bunu doğru cavab kimi götürə bilmərik. Dördə baxırıq. Eyni köklü sözlər, yəni alın sözü uşaqları, üçə bir də qayıdım. Alın sözü sadə də işlənə bilir. Əmr şəklində olan nə isə alın bu formada da işlənə bilər. O zaman ın qrammatik olacaq. Bir də burada vurğu əvvələ düşür. Vurğu sona düşəndə alınmaq mənasında o zaman burada ın şəkilçisi leksik olacaqdır. Yadımızda saxlayırıq. Deməli, 4-də nə deyir? Eyni köklü sözlərin yarandığı nitq səsi və tərkibindəki şəkilçilərin sayı həm eyni, həm də müxtəlif ola bilər. Gəl nümunələrindən verək. Ovçu, ovlaq. Deməli, burada eyni köklü sözlərdə hər ikisinin kökü ov isimidir. Hər ikisi də düzəltmə olduğu üçün eyni köklüdür. Şəkilçilərin sayı eynidir. Hər ikisində bir dənə şəkilçi var və yarandığı nitq hissəsi də hər ikisi isimdən yaranıb. Deməli, bu eyni olan hissəsi doğru oldu. İndi digərinə baxırıq. Düzgün, düzgün, bir də düzgünlük yazaq bura. Düzgünlük, bir də yazaq. Düzdür. Düzdürmək feili. Deməli, baxırıq. Hər ikisinin kökü düzmək feilidir. Düzməkdən düzgün yaranıbdır. Düzgünlənin düzgünlük. Hər ikisində düzmək feilidir. Birində bir leksik şəkilçi var. Birində iki leksik şəkilçi var. Hər ikisinin kökü feil və düzəltmə olduğu üçün onsuz da bu eyni köklüdür. Bu sözlər eyni köklü oldu. Deməli, tərkibindəki şəkilçilər sayı müxtəlif oldu. Birində iki leksik, birində bir leksik şəkilçi oldu. Deməli, düzgünlük sözü düzgün sifətindən yaranıbdır. Amma düzdürmək sözünün kökü də yarandığı nitq səsi də düzmək feilidir. Yəni, sözün hansı nitq səsindən yarandığını bilmək üçün bunun söz yazın keçəndə deyirik. Sonuncu leksik şəkilçidən əvvəlki sözə baxırıq.
Sonuncu direksi şəkilçisi burada lükdür. Ondan əvvəlki söz düzgündür. Deməli, sifətdən gələn. Deməli, burada eyni köklü sözlər həm şəkilçilərin sayı, həm də yarandığının hissəsi fərqli ola bilər. 4 doğrudur. Doğrunun qabağından da verildiyi üçün cədvəldə doğru cavab kimi götürəcəyik biz. 5-ə baxırıq. Qızartmaq və qızdırmaq sözləri eyni nitq səsindən yaransa da leksik şəkilçilərin sayı fərqlidir. Baxaq. Qızartmaq sözündə sözün kökü qız deyil, qızard. Çünki su qızır, qızarmır. Köklə şəkilçi arasında mütləq əlaqə olmalıdır. Uşaqların ən çox çaşdığı sözlərdəndir. Qızarmaqdan qızartmaq. Qızdırmaq sözündə də sözün kökü qızmaqdır. Qızmaqdan qızdır. Qızdırmaqdan qızdırtmaq. Deməli, burada iki dənə leksik şəkilçi olacaqdır. İndi bizə deyir ki, sözlər eyni nitq səsinə yaransa da, qızartmaq sözü qızarmaq fiilindən yaranıbdır. Qızdırtmaq sözü də qızdırmaq fiilindən yaranıbdır. Eyni nitq səsinə yaranma hissəsi doğrudur. Leksik şəkilçilərin sayı fərqlidir. Bəli, burada leksik şəkilçinin sayı 1 dənədir. Burada isə leksik şəkilçinin sayı 2 dənədir. Deməli, 5 doğrudur. 5 doğrudur. Deməli, yanlışın qabağından verildiyi üçün biz 5-i doğru cavab kimi götürmürük. Testin doğru cavabı C variantı olacaqdır. 1-4.